Yoksa kimse özünden burada küçük kahramanı düzeltmek istiyorsa bu pis yoldu. Ben yine de dedim, dünen Şerlek Hiyabanı'na yuşanların mütlak ekseriyeti vatanperver insanlar. Ama onlar arasına bu ünsürler girip, Azerbaycan Halk Cephesi'nin tör töküntüleri girip, onların məqsədini yenə mi Azerbaycan'ı karanlığa gərg etmək, yenə bir vəziyyəti gərginləşdirmək. Yenə de ermənilər istifadə etsinler bundan. Onların məqsədi budur. Bu Xalq Cəbhəsinin o çirkin şuradır, nədir? Antimilli şuranın məqsədi budur. Qarabağda vuruşmaq istəyirəm deyənlər hamısı geçsin, öz anket məlumatını səfərbərlik və hərbi xidmət üzrə dövlət xidmətinə versin, öz ünvanını versin, orduda xidmət etmə haqqında öz arzusunu ifadə etsin və biz lazım olan vaxtda onları cəlb edəcəyik. Bax belə.